Salam, bu yeni videomuzda sizə 3-cü sinif riyaziyyat kitabında səhifə 95-dəki tapşırıqların izahını verəcəyik. Səhifə 95-dəki tapşırıqlar vaxt saadı aid tapşırıqlardır. Biz bir öncəki videoda, yəni saatla tanış olduq, saatın oxunuşunu öyrəndik, həmçinin də elektron saatda keçid öyrəndik. İndi isə elektron saatın normal oxunuşunu öyrənəcəyik. Yəni məsələn, elektron saatda ilk öncə bunu deyim ki, 00 göstərir tamamı. Dəqiqə hissəsində 00 olması 30 göstərir yarısını. Sonra elə bir şeyi belə deyim. 30-a e, qədər rəqəmlər. 30-a qədər dəqiqələ rəqəmləri olanda bu işləmişdi. 30-dan sonra demək 30-dan 60-a mirə gəmlər olanda da bu qalmışı göstərir. Aha. İndi baxaq, məsələn 19 00. Bunu oxumaq istəyirik. Biz demişdik ki, saatı ilk öncə gecə yarısı 00-dan başlayır, günorta 12-ki normal dəyiliş olurdu. Rəqəmləri gördüyümüz kimi deyirdi. Amma günorta 12-dən sonra artıq birin yerinə 13 deyirdi, 14, 15, 16, 17, 18 19. İndi 19-u bizə göstərir 7. Və yaxud da 7 olduğunu tapmaq üçün 19-dan 12-ni çıxıram, deməli 7. 00 da tamamı göstərir. 7 tamam. Tortaq ki, belə bir şey verim. 15 30. Yenə 15-in nəcis olduğunu tapmaq üçün 15-də 12-ni çıxıram, deməli 3. 3-ü 30 dəyə keçibsə, elə bil ki, 3-nün 4-ün arasındadır bu. Deməli 4-ə Artıq 3-ü demirik. 3-dən sonrakini deyirik. 4-ə 4-ə yox, 4-ün 30-da demişdik yarısıdır. Yarısı. Sonra da ki 20 25-dir. Biz demişik ki 30-a qədər işləmişdi. Deməli işləyib. 20-nin kim olduğunu tapmaq üçün 20-dən 12-ni çıxırıq. Deməli 8. 8-ci keçibsə, deməli 9-a 8-dən sonrakı rəqəmi deyirik. 9-a 30-a qədər rəqəmlərlə işləyibdi. İşləyib və işləyə neçə dəqiqədirsə, onu da yirik elə. 25 dəqiqə. Bir də deyə bilərəm ki, məsəl üçün 16:50. Aha, 16-nı əvvəl tapaq. 16-dan 12-ni çıxsam 4-dür. 4-dən keçibsə, deməli 4-dən sonrakı ədəd deyirik. 5-ə. Dəqiqə 30-dan sonra böyüdüsə, qalıb 5-ə qalıb neçə dəyə qaldığını tapmaq üçün artıq 50-dən, elə bir 60-dan 50-ni çıxırıq. Necə elektron saatda çevrəndə 60-dan 50-ni çıxıb yazırdımsa qalmışı üçün. İndi də 60-dan 50-ni çıxıram, olur 10 dəqiqə. İndi baxaq birinci tapşırıqla. Saat neçədir? Günün vaxtına uyğun yazın. Yenə elektron saatla yazırıq. Deməli, 6 ilə 7 arasındadırsa 7-yə Bu hissədə də isə qalıb. Deməli saatı ilk öncə dəyil işləyəcəyik 7-yə qalıb. Nə sıfır dəqiqə qaldığı üçün 5-5 gedirib. 5, 10, 15, 20. 20 dəqiqə. 7-yə qalıb 20 dəqiqənin. Sürət tezdən 7-yə 20 dəqiqəni qalmışı yazırıqsa, deməli 6-nı götürürük. 06. Biz də müstəqil qalmışı yazmaq üçün 60-dan çıxırıq dəqiqəni. 60-dan 20 çıxıram, olur 40 amma axşam 6-nı göstərən, axşamçaq 6-nı altını göstərən. 6-nın üzərinə 12 gəlirəm, 18, 40 isə olduğu kimi qalır. Necə digər saatda, digər saatda baxaq. Balaca əqrəb 9-la 10-nun arasındadır. Deməli 10-a. Böyəqırab bu hissədə olanda qalıb. Yenə dəqiqələri tapmaq üçün gedirəm 5, 10, 15, 20. 20 dəqiqə. Ona qalıb 20 dəqiqə. Yenə Səhər ona qalmışı göstərmək üçün sıfırlarla istifadə edim. 09 Aha. Qalıbı yenə 90-dan 60-dan 20-ni çıxıram, olur 40. Amma axşam axşamüstü axşamüstü demək artıq ona qalıb. Axşam ona qalmışdsa, burada üşə istifadə edirik. 9-un əvəzinə yazırıq. 9-unsa 12 gəlsəm 21 40. Və keçim sonuncu saat, burada gördüyümüz kimi 1 ilə 2 arasındadırsa 2-yə. Yenə qalıbdır, çünki dəqiqə qərbi bu hissədədir. Neçə dəqiqə qalıb? Burada bir ara varsa 5 dəqiqə. İndi elektronla yazanda günorta 2-yə qalmışdsa, gecə yarısı 2-yə qalmışdsa onu 01-lə yazırıq. 01 5 dəqiqəni də qalıb 5 dəqiqəni tapmaq üçün 60-dan 5-i çıxıram 55. Amma günorta 2-yə qalmışdsa artıq 1-in yerinə burada 13 istifadə olunur. 13 55. İndi keçək. Deyir hansı vaxtı göst göstərən saat şəkli verilməmişdir. Bu vaxtda uyğun şəkli dəftərlərinizdə çəkin. Aha, baxaq. Bir-bir saatları tapaq. Bax oxunuşu bayaq verdik. 22:35. Gəlin bir burdadan oxuyaq ki, təzə öyrəndiyimizi də tətbiq edək. 22, 22-dən 12 çıxsam 10-dur. Onu keçibsə, deməli 11-ə, bax birinci saatımız. 11-ə. Ə, 11-ə. Dəqiqə hissəmiz 30-dan böyüksə qalıb. Neçə dəqiqə qaldığını tapmaq üçün də 60-dan 35-i çıxıram, qalır 25 dəqiqə. 11-ə qalıb 25 dəqiqə. Baxaq. 11. Bax, 10-dan 11 arasını 11-ə qalıb 25 dəqiqə. Deməli, 22:35 bu saatdadır. Digərində 13:10. Yenə 13-ü tapmaq üçün 13-dən 12-ni çıxıram, deməli 1. 1-i e, keçibsə, deməli 2-yə. Dəqiqəmiz 30-dan balacıdsa işləyib. İşləyəndə də dəqiqəni olduğu kimi deyirik, 10 dəqiqə. 2-yə işləyib on dəqiqə baxaq, 2-yə işləmiş bax 1-lə 2 arasında. 2-yə işləyib on dəqiqə. 13 2 nöqtəsi. Ah. 19 20. 19-un neçə olduğunu tapmaq üçün 19-dan 12-ni çıxıram 7. 7-lik keçibsə deməli 8. Hə. Dəqiqəmiz yenə yəni 30-dan balacadırsa işləyib İşlərində də dəqiqən olduğu kimi deyir, 20 dəqiqə. 8-ə işləyib 20 dəqiqə. Baxaq, gördüyünüz kimi 7 ilə 8 arasında 8-ə işləyib 4də 5, 10, 15, 20 dəqiqə. Deməli, 19, 20-də verildi. İndi qaldı sonuncu saat, 20:20. 20. İlk öncə 20:20-nin nəticə olduğunu tapaq. Aha. Bizim 20-miz 20-dən 12-ni çıxırıq, deməli 8. 8-i keçibsə deyirik 9-a. Dəqiqəmiz 30-dan balaca dursa işləyib. Elə işləəndə də dəqiqəni olduğu kimi deyirik. 9-a işləyib 20 dəqiqə. İndi isə o, o saatdır, kopyalığı xüsusiyyətlərdən birin üzərində elə işləyə. Aha. Sizə dəftərlərinizdə çəkəcəksiniz. Bircə saniyə əqrəblərini düzümüz çəkək. Deməli, 9-a işləyibsə, bu 8-i keçir. Düzdürmü? 8-lə 9 arasında. Kiçik əqrəbimiz olacaq 8-lə 9 arasında. Amma böyük əqrəbimiz 20 dəqiqədirsə, 20 içində təbii ki 4-ün üstünə gəlməli. Olacaq belə. Deməli, ikinci tapşırığımızı da həll etmiş olduq. Keçək indi üçüncü tapşırığa. Üçüncü tapşırıqda toğrulun tar dərsi gündüz saat 3-də başlayır. Həmin vaxt saat 14:30-a yaxındır, yoxsa 14:45-ə? Aha. Deməli, toğrulun tar dərsi başlayır gündüz saat 3-də. 1-ci gündüz saat 3-ü üçü yazaq. 3-ün düz tapşırığıdır. Bax, par baş tapşırığın nömrəsini yazmışam. 2-ci tapşırıq. 3-ü gəlin ifadə edək. Təbii ki, gecə yarısı 3-ü üçü vermək üçün 03:00-dur. Amma gündüz saat 3-ü üçü vermək üçün 12-nin üzərinə 3 gəlsəm, deməli 3-ü göstərən saatımız 15-dir. Tamam da, 00. 15:00. İndi 15:00 baxaq, 14:30-a yaxındır, yoxsa 15:45-ə? İndi burdan çıxaq 14:30-u. Aha, indi bu çıxmanın yerinə yetirmək üçün 13-dən 14-ü çıxıram, 1 saat. 1 saatdan da 30 dəqiqəni çıxsam, deməli aradakı məsafə 30 dəqiqədir. Aradakı zaman Məsafəsi 30 dəqiqədir. Digərində də 15.00-dan nol, çıxıram 14.45-i. Yenə 15-dən 14-ü çıxıram 1 saat. 1 saatdan da 45 dəqiqəni çıxanda 1 saat 60 dəqiqədir. 60-dan 45-i -də çıxıram 15 dəqiqə. Deməli, hara yaxındır? 14.45-ə daha yaxındır, çünki arada 15 dəqiqə zaman fasiləsi var. Keçək. 4-cü tapşırıq. Saat 20:40-ı göstərir. Neçə dəqiqədən sonra axşam saat 9 olacaq? Deməli 20:40-ı göstərir. İlk öncə axşam 9-u yazaq. Bir var səhər 9, səhər 9-umuz 09:00-dur. Bir də var axşam 9. Axşam 9-u tapmaq üçün 9-un üstünə 12 gəlirəm, deməli olur 21:00. İndi 20:40-dırsa, görək neçə dəqiqə keçməlidir. Bundan çıxaq 20:40-ı. Yenə 21-dən 20-ni çıxıram, olur 1 saat. 1 saatdan da 40 dəqiqəni çıxanda 1 saat 60 dəqiqədir. 60dan 40ı çıxırıq 20 dəqiqə. Deməli 20 dəqiqədən sonra saat 9 olacaq. Keçəyə 5-ci tapşırığı. Cəmanə axşam 7-yə 20 dəqiqə işlənmiş hava limanında olmalıdır. Hava limanına getmək üçün taksi sifariş edərkən vaxtı belə deyir. Mən 19:20-də hava limanında olmalıyam. Cəmanənin səhvini tap. Deməli, Kemalə normalda 7-yə 20 dəqiqə işləmiş vaxtı mand olmalıdır. 7-yə 20 dəqiqə işləmişi tapmaq üçün indi axşam 7-yə işləmişdi. Səhər 7-yə işləmiş olmaq üçün, yəni 7 yox, 6-dan istifadə edirik. 06:20 olacaqdı. İşləmişi biz dedik ki, olduğu kimi deyirik. Amma axşamdırsa artıq 6-nı göstərən ədədimiz 18-dir. Deməli 18:20 də olmalıdır. Amma Cəmalə deyir ki, 19.20-də olmalıyam. Deməli Cəmalənin səhfi 19 20-dən çıxsaq 18.20-ni, deməli 1 saat fərq olur. Cəmalənin səhfi, saatı 1 saat gec deməsidir. 1 saat gec deyir, elə birdir 2 saatdır. Sonra 6-cı tapşırığı Saatın göstərdiyi vaxtdan 25 dəqiqə əvvəlci və 25 dəqiqə sonraçı vaxtları yazın. İlkincə elektron saatla bu saati yazaq. Gördüyümüz kimi kiçik əqrəb 1-dən 2-nin arasındadır. 1-dən 2-nin arasında bu ola bilər gecə 2-yə e, demədik ki saatdır. Bu hissədə də, hissə dəqiqə əqrəbi qalıb, neçə dəqiqə qalıb? 5 10 15 20 dəqiqə. Çiyə qalıb 20 dəqiqə. Gecə 2-yə 20 dəqiqə qalmışı göstərmək üçün yenə 1-i keçibsə 01 qalmışı göstərmək üçün 60-dan 20-ni çıxıram 40. Ya da günorta 2-yə qalmışdarsa, günorta 1-i göstərən 13-dür, 40. İndi bunlardan 25 dəqiqə əvvəlkin və 25 dəqiqə sonrakı. Üzərinə 25 Əvvəlcə deyirəm, gəl birinci çıxaq. Çıxaq 25-i. Təbii ki, dəqiqə-dəqiqədən çıxılacaq. Bax 25 dəqiqə yazım ki, çaşılmasın. Aha. 25 dəqiqəni çıxanda 01 qalır olduğu kimi 40-dan 25 çıxıram, olur 15. 25 dəqiqə sonranı göstərmək üçün isə gəl belə bunu bir az ayırın. Aha. 25 dəqiqə sonra üçün 01 40-ın üzərinə 25 dəqiqə əlavə edək. Aha. İndi əlavədə yenə saatımız olduğu kimi qalır 01. İndi 60 ilə 25 toplayıram 65. Təbii ki 01 65 dəyə bir saat ola bilməz. 60 dəqiqəsin 1 saatin 01-in üzərinə versəm 60 dəqiqə 1 saatdır. Olur saatım 02 və artıq 5 dəqiqəm qalır. Olur 0205. İndi keçək. Eyni şeyi də burada tətbiq edirik. 25 dəqiqə əvvəlki göstərəndə çıxırıq 25 dəqiqəni. Yenə 13 olduğu kimi qalır. 40-dan 25-i çıxıram, olur 15. Birdə indi 13 40-ın üzərinə 25 dəqiqə gələk üzərinə gələ 25 dəqiqəni. Yenə olacaq 13 olduğu kimi qalacaq 40-dan 25 ilə dey 65. 65-in də içində 60 dəqiqə 1 saatdır. 1 saati versəm orada ıı, olacaq 14 dəqiqəm də qalacaq 05. İndi keçək 7-ci tapşırıqə. Hər bir saatın göstərdiyi vaxtı söyləyin. Hər bir saat üzerində əqrəblərin əmələ gətirdiyi bucağın növünü söyləyin. 1-ci saatı deyək. Aha. Ya 0300 oldu, çünki 3 tamamdı. 0300. Ya da günorta 3-dürsə, 3-ü göstərən 15-dir. 1500 oldu. Bucaqda gördüyünüz kimi düzbucaqdır. 2-ncidə 7 tamamdı. 0700 olur, ya Ya da axşam çağı 7-dirsə 19:00 olur. Bucaqımız isə gördüyümüz kimi kör bucaqdır. Sonuncu 02:00 oldu. Ya axşam gecə yarısıdırsa 02:00 oldu. Günorta 2-dirsə 14:00 oldu. Və bucağımız da təbii ki iti bucaqdır. Beləcə bu səhifədəki tapşırıqların da sonuna gəlmiş olduq. Növbəti səhifələrin izahı növbəti videolarımızda olacaq.